Qurban müəllim, mən bir hadisə söyləyim. Demək, biz Bodrumdaydıq. Zəlzələ baş verən zamanı mən bir səs eşitdim, bir uğultu eşitdim. Bəli. Uğultunun səsinə oyandım və bizdə güzgünün üstündə kamera vardı. Kamera yerə düşdü. Kamera yerə düşəndə mən anladım ki, bir də gördüm ki, yataq belə sanki yürgək kimi yürgələnir. Mən durdum, uşaqların otağına qaçdım. Başa düşdüm ki, artıq zəlzələdir. Uşaqları qucağıma götürəndə, artıq pilləkənə yaxınlaşanda mən gördüm ki, yemək mümkün deyil. Pilləkən həqiqətən də oynayır. Biz sürünə-sürünə uşaqları təbii ki, evdən çıxartdıq və uzaqlaşdıq binalardan. Hər kəs çöldə idi. Səhər oyandıq və gördük ki, dəniz daşıb. Dəniz daşıb. Bəs yaxşı, dənizin daşmağı nə ilə əlaqədardır? Zəlzələ dənizdə baş verir. Aysa. O, necə deyərlər, elə bil ki, suya bir daş atırsan, dalğa gedir də. Gəlirsə, atırsan belə içinə dalğa. Bu, ocaqda da, dediyim kimi, o zəlzələ baş verəndə, o parçalanma ki gedir laylarda, o dalğa yayılır, həmən o hissədə biz ona deməli vertikal deyirik, o istiqamətdə dalğanın, o vurur dənizin dibindən, istər-istəməz o böyük okeanlarda hatta tsunami yaradır. Tsunami yaradır. Burada dənizlərdə isə bu dalğa formasında yayılır. Təsəvvür edin, elə bil ki, bir şarı vannada partladın, görün necə atacaq onun üzündə olan o suları qırağa. Həmən məsələdir.